Hər vaxtınız xeyirli olsun dəyərli insanlar. Deməli, belə gözəl bir cənnət deyək də bunun adına. Başqa nə adı ola bilər? Belə bir məkanda təsəvvür edin. Belə bir mənzərəyə rast gəldim. İnsan qəşəng gəlin maşınla arıları qoyub bura. Burada qalır, burada yaşayır demək olar ki. Hər vaxtınız xeyirli olsun. Xoş gəlmisiniz. Hər vaxtınız xeyir. Özünüzü bir dənə təqdim edin zəhmət olmasa. Mən Kəlbəcər rayonundanam. Özüm burada yaşayıram. Hal-hazırda Voyenli Qaradokun arxasında Qaşqın şəhərci var. Orada qalırıq. Ar təsərrüfatı ilə məşğulam. Bu da bizim məhsullarımızdır. Bu məhsulumuz may balı deyirlər. Qara tikan çiçəklərdən hazırlanıbdır bu sarı balımız. Bu da şabalıddır. Meşə ağaclarından hazırlanmış məhsuldur. Bu da rusca buna nəsə deyirlər. Bizim dildə qaymaq deyirik da biz zaxabros deyirsin, nə deyirsin, bax, belə bir adı var. Bəs bu ağ nədir belə? Bu da arı südündən hazırlanmış baldır. Aha. Bu da bizim məhsullarımızdır elə burada. Fikir verirsiniz burada reklamlar girdi. Deməli. Bu qaşıqlar da var. Yəni hər kəs Bəli, dadına da bəli, baxa burada bilir. Prob eləmək üçün qaşıqlarımız da Mükəmməl. var. Yaxşı, bunların qiymətləri nətərdir? Bu çiçək balı 35 manatdır. Bu balaca banka yoxsa kilosu? Kilosu, kilosu. Aha. Bu şabat, meşə balı 40 manatdır. Bunun da kiloyu 50 manatdır. Bəs o çiynənilən Bu çinənlə bu da bahalı bu balın qaymağıdır. Tək bu 25 manatdır da bax bu. deməli 25 manat bu, 30 manat bu. Bəli. Sonra 40 manat kilosu bunun. Bəli. Meşə Bunların da balı. kiloyu 35 manat. Bu da 35 manat. Bəs onda balacalar neçəyə düşür onda? Kilosu? Balacalar düşür 17-yə zada da belə. 17. Tamam gözəl dostlar. Qəbələyə gəlsəz, deməli buradan Laza tərəfə dönmürsüz, sol tərəfə dönürsüz. Fandaq otelin yolu, Durca yolu. Hə, Urca, Durca, Durca kəndinin yolu. Durca kəndinin yolu. Müəllimin evinin üstüdür, şefin evinin. Gəlirsiniz, bilmirəm söhbət kimdən gedir, deyir şefin evinin üstüdür. Şef kimdir? Şef denən də şef. Onun üçün nəysə, rayonda öz terminləri var. Beləliklə, bu yolda gəlsəz, qəşəng bax burada gözəl insanlar rast gəlib. Hətta çay da içə bilərsiniz onunla. Bəli, bəli. Baldan da Problem deyil. gəlmişsən elə 4-5-ini alıb bir dəfəlik yola davam. Qardaş təşəkkür edirəm, var olasın. Çox sağ olun. Çox sağ ol, var ol. Çox sağ olun. Siz bir telefon adresi birdən nəsə kimsə məni axtarmasın, siz axtarsınlar. Hə, 51 Aha. 524 75 54. Tamam, təşəkkürlər.